Gəlin bir yerdə active passive voice nedir deyə izahına baxaq bir yerdə. Deməli, passive voice, active voice əslində bu gördüyümüz bu ilk yerləri deməyini düşünürəm ki, əslində ihtiyac yoxdur. Biz ümumiyyətlə danışırıqsa ya cümləmiz məlum növdə olur, ya da məçul növdə olur. Düzdür, qayıda deyə bilərsiniz, əmr cümlələri də var filan. Normal nəqli quruşu cümlədən danışırıqsa ya fikrimizi çatdıracağımız cümlə nəyisə bir şeyi nəql ediriksə, o passiv strukturunda olacaq ya da məçul, yəni ya məlum növün ya da məçul növün strukturunda olacaq. Bunlar elə də izah istəyən bir şeylər deyillər düşünürəm. Passivin strukturuna gəlincə yenə də o izah istəyən bir şey deyil. To be fiili, stagial participle to, past participle da deyə bilərsiniz, verbüs də deyə bilərsiniz. İndi sizə hansı rahatsa bu olur passivin ümumi strukturu. Burada misallar var. This book was published. Ümumi passiv strukturudur. Bu niyə sarı yazır? Bir dəqiqə. Sonra was caused. Bu cümlə çox müəllim düşünür ki, bu cümlə niyə məhz passive voice-dur? Məlum oxşuyur. İndi bunu biz Azərbaycan dilində fırlayanda məlum növ oxşuyur, amma məlum növ deyil. İndi biz deyirik ki, yəni bütün bunlara anan səbəb oldu, məlum növdür. Bunu belə düşünmüyün de. Yəni bütün bu hadisələr anan tərəfindən törədildi kimi düşünsəz, o zaman görərsiniz ki, həqiqətən də bu cümlə passive voice-dadır. Və yaxud da this carpet are made hazırlanır. Nəsə, bunlar həqiqətən asan yerlərdir və buralara girməyə düşünürəm ki, tüşlə demişəm, lüzum yoxdur. Nə vaxt biz passive voice-dan istifadə edirik? Baxın. O vaxt istifadə edirik ki, oradakı agent. Agent yəni mübtada. Məlum deyil. Is not known. Bilinmir də, yəni mübtada bilinmir. Biz o zaman passive voice-dan istifadə edirik. Məsələn, my office was broken into my, I was. Yəni mən tətildə olarkən ofisim nə bilim qırıldı, dağıdıldı kimsə tərəfindən, amma bilmir kimliyini. Kimliyini bilmədiyimiz momentdə biz passive voice-dan istifadə edirik. Və yaxud da passive voice-dan o vaxt istifadə edirik ki, insanlardan genel anlamda danışırıq. An order form can be, yəni təşrif forması ikinci səhifədə tapıla bilər. Yəni burada mübtəda kimsə deyil, ümumi anlamda daşıyır. Və yaxud da ümumiyyətlə mübtədanı göstərmək unimportant, yəni mühüm olmayanda. He is thought to be somewhere in Russia. İndi bizə lazım deyil axı buna agent qoymağa. Agent bu passive voice-larda by deyib ardında gətirdiyimiz o mübtədalara deyilir. Düşünülür ki, o Rusiyada hardasa olmalıdır. Buna da lazım deyil. Düşünülürün ardınca kimsə düşünür. Lazım deyil demək. Və yaxud da ki, bəlli olanda mübtəda bəzi strukturlarda passive voice işlətsək belə, biz oradakı strukturdan bilirik ki, artıq söhbət kimdən gedir. Məsələn, deyirsiniz ki, she is being treated in hospital. Yəni, o xəstəxanada müalicə almaqdadır. Bəllidir ki, onu müalicə eləyənlər oradakı yəni medical staff, xəstəxana heyətidir. Polis deyil, müəllim deyil. Məlum məsələdir ki, orada müalicə edən şəxslər həkimdirlər. Bu situasiyalarda, yəni following situation, biz passive voice-dan istifadə edirik. Sonra bir də bir şey var. Bu rəsmi sənədlərdə əsasən passive strukturundan istifadə olunur. Bu mübtədalarda adətən agentlar omit olur. Yəni mübtədanı göstərməyərək istifadə edirlər passive voice-dan. Yəni mübtəda maraqlı deyil də. Yəni burada görürsünüz ki, nükleerdən falan danışırsa, deməli bu adi işlətdiyimiz cümlədəki cümlələrdən deyil. Passive voice-lu bir cümlədir. Yəni ən azından biz cümləyə baxanda görürük ki, bu cümlə formal bir cümlədir, yoxsa qeyri-formal bir cümlədir. Yəni formal cümlələr ümumiyyətlə belədir də, gündəlik danışığımızda biz formal cümlələrdən elə Azərbaycan dilində də passive voice məçhul növlü cümlələrdən istifadə eləmirik. Amma Azərbaycan dilində, rəsmi dilində, elə ingilis dilində, rəsmi dilində, yəni akademik səviyyədə istifadə olunur əsasən passive voice cümlələri. Yəni bir var cümləni siz passive strukturunda deyəsiz, o daha yaxşıdır. Nəinki siz onu gətirib more natural halda deyəsiz, yəni məlum növdə. Yəni bu da onu deyir ki, yəni rəsmi belə deyək, yazışmalarda, yazılarda passive voice-dan istifadə olunur və agent-da
Maraqlı deyil de demek. Xəbər başlıqlarında, xəbərlərdə falan rəsmi yazırdım. Maraqlı deyil o agent göstermek. Ona göre omit edilir. Bu da ki, indi dediğimde, yəni informal kontekstlerde biz deyir, aktiv voice-lardan istifadə edirik. Mübtədalar da olur. Kimsə, nə bilim, kimsə, nəsə, onlar, biz falan filan derken, yəni mübtədası olan kimsə qapını döydü. Belə deyirik. Ama bir de onun in more formal konteksti, yəni aşırı formal kontekstlerinde passive voice-dan istifadə olunur. İndi cümlə deyirəm ki, kimsə qapını döydü. Bir de var dönüb deyirəm ki, qapı kimsə tərəfindən döyüldü. Bax, burada bu cümlə daha formal səslənir, daha akademik səslənir. Nəsə ki, bu hissədə o dediyimizi anlatır. Belə. Sonra gələk burada bir not var. Not. Yaxşı, misala da baxaq. Bir dəqiqə. Niye böyle oldu? Misalımıza da baxaq. Deyir ki, they are installing the new computer system. Yəni bu bizim bildiyimiz normal məlum növlü cümlədir ki, onlar deyir kompüterim gələn ay nə bilim yeniləyəcəklər belə bir şey. Yəni bunu bir də dönüb formal halını deyərsiniz ki, kompüter sistemi gələn ay yenilənəcək. Belə bir şey. Bu daha formaldır. İndi bu buradakı bəzən elə feilləri var ki, onların isimlə bağlılığı olan formaları olur. Related nouns which expresses the same meaning. Yalnız ki, eyni mənanı verirlər. Həmin o isimləri, feillə eyni mənası olanları siz elə passive voice-un subject-i eləyə bilərsiniz. Məsələn, the installation of the new computer system. Eyni şeydir. Yəni, yeni kompüter sisteminin yenilənməsi gələn ay kimi olacaq. Belə bir şey. Yəni burada əslində o qədər fərqli bir şey də yoxdur. O qədər çaşdırıcı bir şey də yoxdur. Deməli, burada nə deyir? Using the passive allows us to put. Baxın, uzun belə cümlə mübtədaları olur ha. Onlarla biz passive voice strukturu düzəldə bilərik. Baxın, misalı qalıb digər səhifədə. I was surprised. Siz bilirsiniz ki, təəccüblənmək was stative passive-dir. Yəni to be üstəgəl participle to quruluşudur, adjective quruluşudur bu. Bu buradakı participle to-lar adjective yerində olur. Məsələn, broke, broken, tutaq deyir ki, nə bilim, this was or was broken. Orada onun vəziyyətini bildirdiyi üçün onlar stative, passive adlanırlar. Amma onlardan sonra bir nəsə bir by ilə adətən olur. By deyib ardınca bir cümləmi nəsə ora bir passive məna qatacaq bir şey gətirəndə artıq onlar passive voice sayıla bilirlər. İndi burada deyir ki, I was surprised by nə ilə olubdu bu şoku. Yəni devin işindən imtina etməsi və Sidney'e köçməsi qərarı deyir məni təəccübləndirdi. Yəni təəccübləndirildim. Yəni niyə görə? Falan kəsin işini tərk etməsinə görə. İndi bunun belə deyək də formal haldır. Bir də daha bundan işlətdi də, yəni bunun işlənməsi. Ay, getdi bir dəqiqə. Bu ikincisini mübtəda kimi qoymaq deyir. Birinci ondan daha işlətdi. Belə bir şey. Devin qərarı, Sidney'e köçmək qərarı, işini tərk etmək qərarı məni təəccübləndirdi. Belə məna cəhətini eyni cümlədir. Amma birincisi passive voice-dir. Eyni, ikincisi məlum növdür. Bu burada agent söhbətləri falandır. Bunlar deməkdir. Bunlara düşünürəm ki, ehtiyac yoxdur. Agent, doer görə bilərsiniz bunu. Bu heç nə. Passive voice-larda yenə deyirəm, göstərdiyimiz o subject, hansı ki məlum növün cümlə mübtədasıdır. Bunu gətirib passive voice göstərirsə, olur onun adı agent. Yəni, qeyri-adi bir şey həqiqətən də burada yoxdur. Aha, bəzi feillər var ki, ümumiyyətlə passive voice-da işləmir. Bəs bunlar hansı feillərdir ki, passive voice-da işləmirlər? Baxın, özündən sonra əgər bir feilin tamamlığı heç vaxt olmursa, bəzi feillər var ki, onlara biz qrammatikada regressive verb deyirik də, yəni həm tamamlığı ola bilir, həm də tamamlığı olmaya bilir. Tamamlığı olmayan da adətən bizim Azərbaycan dilində feilin qayıdış növü var, bəlkə bilərsiniz. İş öz üzərində icra olunur. Yəni nə məlum deyil, nə məçhul deyil, iş öz üzərində icra olunur. Adətən o həmin o regressive feillər tamamlığı olmayan da bizim dildəki elə həmin o qayıdış növü kimi olur. Məsələn, deyirsiniz ki, qapı açıldı, open feili həm ergative verb-dür, həm də, yəni həm təsirli olur, həm təsirsiz olur. Deyirsiniz ki, the door open, açıldı qapı. Şeydə, metrolarda görürsünüz, qapılar açıldı sözünü was opened demir, opened deyir. Həmin o strukturdakı o
Fellər irrigativ verblərdir ki, onlar passiv meaning verirlər. Onlar xaric, amma bəzi fellər var ki, yəni o irrigativ verblərin tamamlığı ola da bilir, olmaya da bilir. Yəni həm transitive, həm intransitive ola bilir. Amma bəziləri var ki, elə bunlar 100% hallarda intransitive. Yəni özündən sonra heç vaxt bunların tamamlığı olmur. Əgər tamamlığı yoxdursa da, bu fellərdən sonra heç vaxt biz tamamlığı yoxdur axı nə ilə düzəldəcəyik passive? Passive voice düzəldə bilmirik. Həmin o intransitive verblərə çoxdur təbii ki, die, arrive. Bu nümunə olaraq dedi. Bəzən müəllimlərdə sual yaranır ki, biz hardan əzbərləyə bilərik ki, təsirli fəlləri və yaxud da təsirsiz fəlləri? Təbii ki, heç hardan əzbərləmək ehtiyacı yoxdur. Niyə? Yəni, bu, belə deyək də, biz artıq müəllimik Azərbaycan dilindən də hər halda bu dili inteqrasiya eləsəz, oxşar yönləri çoxdur. Biz görürük ki, yanında obyekti varsa, obyekt ala bilirsə, bu təsirlidir. Ala bilmirsə, bu təsirsizdir. Bunun üçün həqiqətən əzbərləməyə ehtiyac yoxdur. Bu, həmin o təsirsiz fellər və yaxud da bu, bəziləri deyir ki, bax, bəziləri deyir ki, passive voice-də işlənə bilir. Həmin o fellər biz dedikdə irrigative verblərdir ki, bəzən işlənə bilirlər, tamamlığı ola bilər, bəzən olmur, həmin vaxt işlənə bilirlər. Bir də bəzi stative verblərin demək olar əksəriyyəti, onlar da passive voice-da demək olar ki, hərəkət ifadə eləmədiyi üçün işlənə bilmirlər. Nəsə, yəni sözün qısası, fit, failure, have, bunlar təbii ki, nümunə üçündür. Resemble, suit, lack, have, bunlar siz passive voice strukturunda görə bilmərsiniz bunları. Məsələn, they have a nice house deyəndə siz bunu əgər çox da ki, have failindən sonra orada nə yeyibi? Onların var, nə yeyibi? Gətirib bunu passive strukturunda qoysanız. A nice house is had by them. Yeni bir ev vardırılır onlar tərəfindən mi? Xeyr, baxın, bu passive strukturunda bunlar olmur. Ona görə üstündən də xətt çəkmişəm. Sonra, deməli, bəzi feillər var ki, bunların iki dənə obyektləri var. Bilirsə, bu feillərin adı qrammatikada detransitive verb-dür. Yəni, həm bir dənə direct object olur, həm də indirect object ola bilir. İki tamamlığı ola bilir. Yəni, birinin adı budur, indirect object, birinin adı direct, yəni direct object olur. Bu, adətən person, canlı olanlar indirect olur, cansız olanlar adətən deyirəm, ama bu həmişə olur demək deyir, görürsünüz, usual adətən. Cansızlar da direct object olurlar. Yəni, bu demək ki, bir fiilin iki for, iki obyekti varsa, iki dənə də passive, iki strukturu düzəldə bilərsiniz. Amma aşağılarda var, bu bütün fiillərə aid deyil. İndi aşağıda baxdıqca çıxacaq, həmin o çıxacaq fiillər var. Bunlar zaten bildiyimiz qaydalardır. Həmin o iki tamamlığı var, amma passive voice alamır. İndi gələcək arxada. Onları əzbərləmək lazımdır. Məsələn, deyirsiniz ki, she gave her sister the car. Nə etdi, verdi, nəyi? Bu bir tamamlıqdır. Maşını kimə? Nəyi maşını kimə bacısına? Deməli, birinci gəlin tamamlıq canlı tamamlıqdır. Kimə verdi bacısına? Bacısı kimə sualını bizdən istəyirsə, bu olur indirekt object. Yəni, amma nəyi sualını istəyirsə, Azərbaycan dilində ki, təsirli tamamlıq. Bu təsirli tamamlıq direct objectdir. Yəni birbaşa olur. Nəyi sualını istəyir? Bu dekarda nəyidir? Yəni ki direct objectdir. İndi bunu biz düzəltmək üçün biz deyə bilərik she gave her. Bu eynidir. Yox, yerini dəyişmişəm də hə. Yəni ki o maşını bacısına verdi və yaxud da bacısına maşını verdi. Eyni cümlədirlər bunlar. İndi bu demək ki iki dənəsini eyni cür cümləni qura biliriksə, iki dənə də passive voice qura bilərik. Problem deyil. Bu cümlədə eyni onun kimi. İndi biz onun passive voice quruluşlarına baxaq, aşağıdadır. İndi biz dönüb deyə bilərsiniz ki, she her sister was given the car. Onun bacısına maşın verildi. İndi tutaq ki, mübtədanı göstərməyirsiniz. By o tərəfində şinin də salasız her də, yəni ona halına, obyekt halına salasız. Şu, olacaq bu, əgər agent göstərmək istəyirsiniz. Passive voice və yaxud da bunu digər biri buradadır passive-in. Baxın, biri də buradadır. Bu aşağıya düşür bir dəqiqə mən bunu yuxarı qaldırım. Aha. Deməli belə. Deməli biz dedik ki, iki strukturla qura bilər. Biri bu, biri də bu. Yəni bildiyimiz bir şeydir. Yəni çətin deyil. Onun bacısına maşın verildi.
Maşın onun bacısına verildi. O birisi cümlədə də eyni. Şamın şəkilləri, saman şəkilləri polisə göstərildi. Polisə şamın şəkilləri göstərildi. Yəni məna falan olaraq əslində eyni şeydirlər. Deməli bir fiilin iki tamamlığı varsa bu deməkdir ki siz iki dənə passiv struktur yarada bilərsiniz. Amma dönə-dönə yenə deyirəm ki bu bütün fiillərə aid istisna fiillər var ki onlar canlı tamamlığına passive voice götürə bilmirlər. Sonra o hansı ki dedi ya iki tamamlığı var və həmin o iki tamamlığı olanlar iki strukturla da passive voice düzəldə bilirlər. Həmin o fiillər deməli bir dəqiqə həmin o fiillər aşağıdadır həmin o fiillər. Həmin o fiillər deməli aşağıdadır görəsiz. Give aid bir dənə də nümunə var burada. Nümunələrə indi siz videonu izləyərkən baxarsınız ya da kitabı oxuyarkən baxarsınız. Bildiyiniz bir şeylərdə Alice o vazonu tutalım ki bizə verdi. Bizə vazo verildi ya da vazo bizə verildi. Eyni şeydir. Həmin o fiillərə hansı ki iki tamamlığı olur və iki passive voice düzədir. Baxın o fiillərə bunlar aiddir. Bu gördüyümüz fiillər indi bir-bir mən oxumuram. Yəni vermək mənasında olan fiillər, demək mənasında olan fiillər ki bu fiillərlə siz iç dənə passive strukturu yarada bilərsiniz. Amma bəzi fiillər var ki bu fiillərdən əzbərləmək lazımdır, qorxmaq da lazımdır. Çünki 2021-ci ilin MIGI imtahanında fiil, səhv eləmirəmsə, demonstrate fiili idi ki, o fiilinə salmışlar. Aşağılarda da vardı onlar, indi əzbərləyəsiz. Deməli, bayaq dedik ki, bir fiilin iki tamamlığı varsa, iki passive strukturu var deməkdir. Amma istisna fiillər var ki, onlar... Yəni canlı tamamlığı ilə passive voice strukturu düzəldə bilmir. Yəni deyə bilməyəsə də some verbs, yəni həm bəzi dediyimiz indi əzbərləyəsiz can't be followed by indirect object, yəni kimə, nəyə, sonra kimin nəyi olan direct objectlə yəni bir dənə passive quruluşu olur. Belə deyək, uzun sözün qısası. Misala baxaq və misaldan yola çıxaq. Yəni bunlar məlum növdə də özündən sonra belə özündən sonra belə götürə bilmir də. Məsələn deyirsiniz ki, he explained me problem. Bəlkə də indi bu bizim Azərbaycandakı ingilis dili ilə və yaxud da ki, dim səviyyəli ingilis dilində problem deyil. Yəni abituriyent səviyyəsində ki, o mənə problemi izah elədi. Yox, bu explain fiili qoymayacaq ki, siz onun yanına canlı tamamlıq bax belə qoyasın. Nə bunu məlum növdə, nə də bunu passive voice-da qoymayacaq. Yəni məlum növdə siz fiilin yanına qoya bilmirsiniz də canlı tamamlığını. O izah elədi ki, məni nəyi, yəni indirect objekti gətirib fiilin yanına qoya bilmirsinizsə, bu demək ki, indirect objekti ilə siz passive voice strukturu da düzəldə bilməyəcəksiniz. Ona görə də bunun düzgün versiyası, he explained the problem to me, mənə izah elədi nəyi, tamamlıq olur, direct objekti, the problem. Passive voice aldı, yenə də həmin o fiilin yanındakı birbaşa tamamlıq ilə baş verir. The problem was explained to me. Aha, indi sual edə bilərsiniz ki, bəs məlumə, bu fiillərdən çoxdur mu? Mən çox kitablara baxmışam, bir kitabdan bir dənəsin, digər kitabdan iki dənəsin, Hewings-dən nə bilim bir neçə dənəsin. Yığa-yığa yaratdığım bu fiillər aşağıdakılardır. Baxın, indi bu fiillərdə çalışaq ki, əzbərləyək. Yəni, ən azından bilək ki, bunların yanında canlı tamamlıq nə məlum növdə durmur, nə passiv strukturunda canlı tamamlığı nə bunların passivi yaranmır. Həmin o fiillər announce fiilidir, demonstrate, describe, introduce, mention, propose, report, suggest. Ən məşhurda içlərində elə bilirəm elə suggest fiili ilə suggest fiilidir. Bir də explain fiilidir. Yəni bunlarda baxın canlı tamamlıqla animate object, yəni canlı tamamlığı ilə passive strukturu olmur. Bilmirəm nə dərəcədə yadımızda saxlaya bilərik ya yox, amma çalışaq yadımızda saxlayaq. The problem was explained to the children. Problem deyir ki, uşaqlara izah olundu. Bunun canlı tamamlığı, yəni bunu normal hala məlum növbə çevirsək, deyəsiniz ki, indi bu məcburuq biz ora bir tamamlıq mübtəda qoyaq da. They explained the problem to the children. Belə bir şey. İndi passive voice edirsinizsə, siz bunun canlı tamamlığı ilə işiniz olmayacaq. Nə də ki, məlum növdə canlı tamamlığı fiilin birbaşa yanına qoya bilməyəsiniz. The problem was explained
Kime? Uşaqlara. Da dönüb siz de children was explained. Uşaqlara izah olundu deyə bilməyəsiniz. Yenə deyirəm, Azərbaycan dilində çevirəndə çox da qəşəng çevrilir. Normal passive voice olur. Dim qaydası ilə bəlkə də bu düzdür. Amma həqiqətən də native qaydaları ilə bu düzgün deyil. Və həmin o feillərə, indi mən niyə bunu belə yazmışam bilmirəm. İnşallah ikinci dəfə nəşr eləyəndə bunu düzəldərəm. Bu gördüyünüz bu feillərin içində tək bunlar deyil. Bu aşağıdakı feillər də var. Bir dəqiqə mən bunu bir tane belə eləyim. Aha, baxın bu feillər də o feillərdəndir. Bunların da yalnız bir struktur olur. Buy, get, fetch, bring, nəsə. Da o pisləri oxumuram ki, çox vaxt keçməsin. Baxın, həmin o feillər ilə də yalnız və yalnız bir dənə passive strukturu olur. O da direct object konstruksiyası ilə olur. Məsələn, baxaq. Deyir ki, I finally found a solution to the problem. Baxın, bunun direct objekti nədir? Bu birbaşa nəyi? Deyir ki, mən nəhayət tapdım. Nəyi? Həllini. Nəyə? Nə üçün? Problemin həlli yolunu tapdım da. Həllini tapdım. Bunun direct objekti nədir? Həllini. Baxın, bunun direct objekti ilə, birbaşa objekti ilə, bu feilləri ilə siz passive voice strukturu qura bilərsiniz. İkincisi ilə yox. A solution was finally found to the problem. Yəni problem üçün həlli yolu tapıldı nəhayət. Amma da the problem was finally a solution deyə bilməyəsiniz. Çalışaq bunları əzbər şəklində yadımızda saxlayaq bu feilləri ki, bunlar yalnız bir dənə passive strukturu yaradır. Sonrakı qaydamız olur. Baxın, bəzi feillər var ki, bir dəqiqə biraz uzaqlaşdıraq. Aha, bəzi feillər var ki, yanlarında object complement olur. Object complement-də nəyə deyirik biz? Feilin yanında olur tamamlıq. Tamamlığın yanında bir sifət mi olur, isim mi olur, nə isə bir nitq hissəsi olur. Özündən qabaq gələn o tamamlığı, yəni feilin tamamlığını təyin edir. Bunun adı olur object complement. Baxın, bu object complement-də də biz bir dənə passive struktur forması olur. Yəni, qura bilərik. They elected her Prezident. Yəni, bu olur mübtada, bu olur xəbər, qoşa xət, çox pinti oldu. Kimi, onu qırıq-qırıq, kimi, nə seçdilər? Bunu bəlkə də belə biz Azərbaycan dilində sintaktik təhlilə sala bilmirik. Onlar deyir, onu prezident seçdilər. Yəni, netlər seçdilər, kim, onlar, kimi, onu. Yəni, onu nə seçdilər, bax belə. Onu nə seçdilər? Bu da bir tamamlıq olur da. Prezident seçdilər. Baxın, bu prezident əslində nəyə aiddir? Bunun aid olduğu şey, bax, budur. Bunu təyin edir. Bunun adı olur object complement. Biz də bunu passive strukturuna salarsan, bu complement-i dəymirik. Complement qalır olduğu yerində, biz bunun passive-ini elə yanındakı birbaşa tamamlığı ilə düzəldirik. She was elected president. Ki, agent-ını da göstərsəniz, buradan heç nə deyəsiniz ki, by them. Bu şəkildə. Bu da əslində bəlkə fikir vermişik, bəlkə verməmişik. Əslində, asan qaydada passive voice-da. Deməli, bu həmin o bu struktura aid olanlar, object complement strukturuna. Appoint, declare, make, nominate, vote, call, name, title bu fiillər aiddir. Sonra gəldik prepositionallı passive strukturlarına. Baxın, bu prepositionallı passive strukturlarında biz fiilin prepositionını silə bilmərik. Yəni, siz passive voice düzəldirsiniz, aha, yaxşı edirsiniz, amma sizin oradakı belə deyək də, fiilin yanındakı prepositionmı, ya nə bilim, da sözünmü, nə olursa olsun, ya ingilislər dediyi kimi particle-ını mı, siz oradan silə bilmərsiniz. Onu passive strukturunda saxlamalısınız. We have looked at the plan carefully. Baxdıq nəyə? Bu olur tamamlıqda, elə deyil. Siz bundan passive voice düzəldəsiniz. The plan has been looked at carefully. Baxın, bunu burada ətini yiyə bilməyəsiniz. Normalda look feili state verb-dür. Amma yanında əti olanda məcbur bu olur transfer verb və özünün arxasında bir dənə obyektdir. Yəni tamamlıq. Tamamlığı varsa təsirli feildir və biz bunu passive voice-a salırıqsa, tamamlığını aparırıqsa, subject edirik passive voice-a. Bu zaman indi düşünərsiniz ki, artıq bunun yanında yoxdur axı tamamlıq. Biz bu feili niyə ətindən qaytaraq ki? Bəs bunun tamamlığı var da gedib də passive voice-un subject olub. Baxın, bu strukturlarda siz bu feillərin preposition hissəsinə dəyə bilmərsiniz. Bu qaydada onu deməkdədir. Nobody listens
to her. Heç kim onu dinləmir. İndi kimi o dinlənin bir heç kim tərəfindən, heç kimin göstərmək istəsə yenə deyirəm. Buradan deyirsiz buy nobody, deyirsiz agentini. Prosto agent qaytarmaq da olar, qaytarmamaq da olar pasivə çevirəndə cümləni. Bu bir yanlışlıq deyil, toplu testlərində də belədir. She is never listened to. İndi burada deyirsiniz ki, ay müəllimə, bəs listen-da to-yu o vaxt istəyir ki, yanında obyekt olsun. Bu pasivdə artıq obyekt olmur. Bəli, pasivdə obyekt olmur, çünki obyektini verib cümləyə mübtəda kimi, amma özünün bu prepositionlarını yemək olmaz. Somebody has paid for your meal. Your meal has been paid for yeyə bilməri yenə də yəni bunu salmaq olmaz da. Not the word ordered preposition cannot be dropped. Yəni bu dediyimizdə I don't like to be shouted at da deyə bilmərsiniz to be shouted. Qışqırılmağı xoşlamıram. Belə bir şey. Sonra gəldik çıxdıq digər bir qaydamıza. Üzürlü sayın səsimə görə. Deməli deyir ki, əgər direct object və ikinci bir tamamlıq, yəni sözündən sonra ikinci bir tamamlıq olarsa, o zaman deyir ki, pasiv strukturu yarada bilmərsiniz. Yəni ikinci bir tamamlıq ilə pasiv strukturu yarada bilmərsiniz deyir. Baxın, they threw stones at him. Onlar atdılar nəyi, daşları kimə, ona. Threw at. İndi siz burada bu hissəni passive voice edə bilmərsiniz. At-dən sonrakı hissəni. Sual verirsiniz, ay müəllimə, niyə? Eləmək olmur. İndi niyəsini bilmirəm, eləmək olmur. Deyir ki, direct object artıq varsa, yəni tamam, birbaşa tamamlıq varsa, ikinci tamamlığını passive voice deyir, düzətməyin. Belə deyir. İndi deyərsiniz, bir də sual yaranır ki, özümdə də yaranır. Bəs bayaqdan sayırdığı ki, bir feylin iki tamamlığı varsa, passive voice düzədə bilərik. Həmin o feylləri zaten orada var idi. Əzbərləyirsiniz, amma yerdə indi saydıqda filan feyllərinin yalnız direct objekti ilə qurulur filan feyllər belə. Yəni, bunlardan necə istəyirəm belə, bəlkə də gözəlliyi, advanced səviyyəm bunlar ki, bir tərəfdən olur deyirik, bir tərəfdən olmur deyirik. Nə isə, deyir ki, artıq bir dənə direct object varsa, yəni birbaşa tamamlıq varsa, ki bu birbaşa tamamlıqdır. İkinci bir tamamlıq ilə passive strukturu qurmayın deyir. Yəni aparıb deyir həmin o ikinci bir tamamlığı passive voice-un belə deyək, mübtədası etməyin deyir. Etməyin deyirsə bizim də borcumuz etməməkdir. Stones were thrown at him. Bu şəkildə qurarsın amma day deyə bilmərsə he was thrown stones at. Baxın, bizim dilə fırlayanda yenə deyirəm, normal ki, düz cümlə kimi görsənir, amma indi qramatik cəhətdən həqiqətən yanlışdır. They stole a bicycle from him. A bicycle, yəni birbaşa tamamlıq hansıdır, feylin yanında olan. Onunla biz passive voice ancaq qura bilərik. Neynədilər, uğradılar, nəyi, bicycle-ı, bu tamamlıqdır. Bu hissəyə ehtiyac yoxdur. A bicycle was stolen from him, amma he was stolen, o uğurlanıldı deyə bilməyəsiniz. They poured water on us. Bu hissəni passive qurmursunuz. Bu hissədir. Deyirsiniz, water was poured on us. Da, o tərəfinə işiniz yoxdur sizin. Bu da belə getdi. Bu da. Sonra gəldik ki, gəldik. Not. Baxaq, neymiş not. That passive nouns or pronouns. Bu nə deyir? Buradan. Bilirsiniz, ingilis dilində bir cümlədir. Bizim dildə çevirəndə izah üçün çox bir cümlə olur. Deyir ki, bu yiyəlik strukturları var. İstəyir bu ismin yiyəlik halı olsun və yaxud da əvəzliyin yiyəlik halı olsun. Siz onu ayırıb mübtəda eləyə bilmərsiniz. Deyirsiniz ki, onlar Mr. Arxerin adını çağırdılar. Baxın, bunu siz burada bir-birindən ayıra bilməyəsiniz yiyəlik. Mr. Arxerin adı çağırdı, amma Mr. Arxer çağırıldı. Was name called yox. Demək mümkün deyil. Və yaxud da her mirror was broken, amma she was broken, her mirror demək olmayacaq. Bu da belə. Sonra burada passive voice qutardı. Bu passive voice içində çətin olanlar, onlara ayrı çəkisəm. Impersonal, personal passive voice. Bunların içində yəni sizin üçün yəni həqiqətən çətin gələcək bir şey. Daha doğrusu çətin yox. Əzbərlənəsi şeylər var. O da ki, bu feillərdir, baxın. Bir bunlardır. Baxın, bunları bir qeyd götürün. Əzbərləyin ki, bunlarla bir tamamlıq, bir yalnız tamamlığı ilə passive voice düzədə bilərsiniz. Bir də arda buradadır ki, bir də deməli, niyə bunları ayrı-ayrı yazmışam, özüm də bilmirəm. Amma hamısını bir yerə yığsaq, eyni şeydir. Baxın, bu feillərdir.
Bir de baxın bu feillərdir ki, bir dənə passiviz olur. Bu da belə.